Değerli həmkarlar, değerli başkan, çox dəyərli məsləkdaşlarım. Öncəliklə Milli Onkologiya Mərkəzinin yönetiminə təşəkkür edirəm bu şəraiti yaratdığı üçün. Ayrıca Azərbaycan Süd Vəzi Cərrahları Assosiasiyasının yönetənlər Nigar xanım və Həqiqət xanıma da bizə bu şansı verdiyi üçün təşəkkür edirəm. Bugün mən sizə perforator filetlərlə süd vəzi rekonstruksiyasından danışacağım. Mümkün qədər çox geniş mövzudur və mümkün qədər sürəni də daha rahat tutmağa çalışacağım. Amma bilirsiniz ki, günlük olaraq hər il süd vəzi xəstəliklərinin artır. Hər hansı bir bəyanım yoxdur. Bilirsiniz ki, Amerika Birləşik Devlətlərində 2023-cü ildə invaziv süd vəzi diaqnozu qoyulan xəstə sayısı 298 min, duktal karsinoma institutu isə 55 min idi. Bu rəqəm nə yazıq ki, 2025-in başında 316.950-yə çıxdı və yeni diaqnoz qoyulan xəstə sayısı isə 59 minə çıxdı. Nə yazıq ki, 2025-ci ildə 42 min xəstənin süd vəzi xəstəliyindən öləcəyi planlanır. Bu üzücü bir vəziyyətdir. Sadəcə İtaliyada bir il içərisində 55.700 xəstəyə süd vəzi xəstəliyi diaqnozu qoyulub. Tabii ki, diaqnoz qoyulduğu sürəcə rekonstruksiyon da artır. Bunu qlobal marketing raporlarından bilirik. Örneğin 2024-cü ildə 1.6 milyon dollar süd vəzi xərclərinin rekonstruksiyası üçün xərclənmişdirsə, 2025-də bu 1.76 milyona çıxıb, 2029-da 2.32-yə çıxacağı gözlənilir. Rekonstruksiyonun bölgələrinə baxdığımızda isə tabii ki, Şimali Amerika birinci sıradadır. Burada önemli isimlər var. Misal üçün Telekruz və onun yönətdiyi qrup, tabii ki, başta olmaq üzrə, sonra UPMC-də VG Women Hospital çox aktiv, yəni 278 salonun çalışdığı bir süd vəzi mərkəzidir. Bütün bunlara rağmen nə yazıq ki, bugün dünyada 39% qadın süd vəzi rekonstruksiyası haqqında yetəri qədər məlumatı yoxdur. Onun xaricində yetəri qədər komplikasiyonların idarəsi və olunmaması və komplikasiyonlardan qorxaraq 25% insan bundan çəkinir. Sağlıq servisə gedib gəlib yorulmalar, yəni çeşitli bölümlər arasında qaldığı üçün xəstələrin %16-sı rekonstruksiyadan vaz keçirlər. Peki süd vəzi rekonstruksiyası niyə önəmlidir? Yəni bugün bütün xəstələr servisini sağlayırsa niyə önəmlidir? Çox basit görünə bilir süd vəzi, amma süd vəzində hər kəsin payı var. Məncə ən az pay qadına düşür. Birinci, tabii ki, ən böyük pay uşaqlarındır. İkinci, çamaşır firmaları, iç çamaşır geyim firmaları və medikal firmalar həmən çökürlər tabii ki, süd vəzinin üstünə, öz paylarını oradan götürürlər. Dərcilər, beynəlxalq dərcilər tabii ki, diqqət çəkmək üçün ilk növbədə yenə də süd vəzini istifadə edirlər. Fürsətçilər heç vaxtı fürsəti əldən vermirlər. Tabii ki, ən az pay belə baxdığımızda süd vəzində qadına düşür. Tabii ki, nə yazıq ki, ən az pay qadına düşür və bu da çox önəmlidir. Rekonstruksiyada tabii ki, süd vəzinin damarlanması önəmlidir. Yəni, biz tabii ki, mastektomi elədiyimiz xəstələrdə qidalanma hardan gəlir? İki ən böyük təməl şey var. Birincisi, anterior interkostal arter perforatoru, bu 6-cı interkostal aralıqdan. İkincisi isə 2-ci interkostal aralıqdan internal mamariyadan gələn perforatordur. Bu perforator mastektom olan xəstələrdə bütün bölgənin qidalanmasını təmin edir. Burada da görürük, baxın 6-cı interkostal aralıqdan çıxan saat 6 hizasında 5-ci interkostal aralıqdan çıxan perforatoru görməkdəyik. Digər bir beta angiografi çalışmasında isə 2-ci interkostal aralıqdan çıxan bir perforatorun əslində süd vəzinin yuxarı polunu qidalandırdığını net olaraq görməkdəyik şema olaraq. Burada da yuxarıda baxın 2-ci interkostal aralıqdan və 5-ci interkostal aralıqdan anterior interkostal arter perforatoru. Bilirsiniz ki, anterior interkostal arter
mamaryan arterin davamıdır. Bir də posterior interkostal arter var ki, o da direkt torasik arterdən nə olur? Gəlməkdədir. Kimlərə eləmirik? Ciddi problemi olanlar, ürək, ağciyər problemi olanlar, bağ dokuması problemi olanlar, yaşı 65-in üstündə olanlar, morbid obez olanlar, irəli kanser olanlar, radyoterapiya, ximioterapiya alıb təkrar nüks olan xəstələr, yəni sörvüsündə, sağlığında hər hansı bir problem olan xəstələrdə mümkün qədər bunlardan uzaq dururuq. Gecikmiş rekonstruksiyonlar, her qüvvətli pozitiv inflamator məmə xərçəyi, triple negativ qrup, radikal mastektomi olan və sonra nüks edən qruplar, xəstə yaşam problemi sörvüsü olanlar və eyni zamanda məmə qoruyucu cərrahi radioterapiya alıb təkrar nüks edən olgularda gecikmiş rekonstruksiyaları nəzərdə tuturuq. Mən perforator fleplərdən danışacağım. Perforator nədir? Bilirsiniz ki, bizdə ürəkdən qanı götürən ana damarlara arterlər deyilir ki, arterlər də kiçik damarlara bölünür. Onlar da arteriyollara bölünür. O arteriyollar perforator dediyimiz dəlici damarlar vasitəsilə ya əzələlərin birbaşa içərisindən ya da əzələlər arasındakı septumdan dəliyə doğru gedir. Biz əzələ içərisindən gedirsə buna miokutan perforator, septumdan gedirsə septokutan perforator deyirik. Ən çox bilinəni diyep dediyimiz dərin inferior epigastrik arter perforatorudur. Bunun çeşitli varyasyonları var. Burada diyebin bir başarılı olmasının əsas təməli tabii ki bu superior epigastrik, inferior epigastrik arterin harda bir-biri ilə anastomoz elədiyidir. Yəni anastomozu eləmədən öncə mütləq bir perforatorlar verirlər. %60'ın üstündə göstərilmiş ki bu periumbilikal bölgədə və eyni zamanda umbilikusun aşağı bölgəsindədir. Burada bir çalışmada nöqtələrlə göstərilmiş göbəyin aşağı hissəsində və eyni zamanda kadavra angiografik çalışmalarında damarların gəlib, əslində bu göy nöqtələrin diyebin inferior epigastrik arterin perforatorlarının ən dominant olduğu bölgələrdir. Ki bunu çalışmada net görürük. Xəstə üzərindən sxematik olaraq baxdığımızda isə dəri üzərində bu düşümü belə də görürük. Tabii ki, ilk başladığında bunu Dopplerlə və yaxud da əməliyyatdan öncə MR angio ilə birlikdə perforatorun yönünü işarətlənir. Amma təcrübəli cərrahlar tabii perforatoru görərək bunun hansı dominant perforator üzərindən qaldırıldığını bilirik. Niyə diyeb istifadə edirik? Çünki muscle sparing bir əməliyyatdır. Yəni, siz qarın ön duvar əzələsini götürmürsünüz, onun gətirdiyi donor alan morbiddə problemləri ilə uğraşmırsınız. Tabii ki, diyebin sınıfləməsi var. Bunu doktor Mustafa Hamdi çox net şəkildə sinifləyibdir. Mən burada özəlliklə tip 1 və tip 3 diyeblərdən bahs edəcəm. Ən sıx gördüyümüz tip 3'dür. Yəni, bir ana inferior epigastrik arter damarı davam edərək rektus əzələsinin həmən altında 3 dənə perforatora bölünür. Bu perforatorlar görürsünüz dirək olaraq kamper fasiyasının içərisindən girərək skarpa və skarpa içərisində dallanır. Digər isə single perforator, ikinci ən sıx gördüyümüz sadəcə bir perforatorun damar çapı olaraq o bölgəyə girməsi. Tabii ki, diyeb demək anastomoz demək, diyeb demək mikrocərrahiyyə demək, diyeb demək uğraşmaq deməkdir. Burada anastomoz edilmiş yuxarı hissədə, birinci hissədə dərin inferior epigastrik arter və eyni zamanda internal mammarian arter və yandaş ven arasındakı anastomozu görürük bu vakada. Tabii burada çox vaxtı internal mammarian arterdə yandaş ven bulunmadığı üçün aberan venləri klemplirik. Mən bugün komplikasyonlu vakalar üzərindən gedəcəm. Baxın, bu tür durum olduğunda, misal üçün bu xəstə 55 yaşında, qarnında kifayət qədər toxuması var, gec rekonstruksiya, delay rekonstruksiya planlayıbdır. Biz bu xəstəyə süd vəzinin rekonstruksiyasını planlamışıq və diyef flebi qaldırıb o bölgəyə rekonstruksiyonu tamamlamışıq. Əməliyyatın 24-cü saatında hər hangi bir sorun yoxkən 48-ci saatda artıq venoz dolaşım sıxıntısına girməyə başlayır. Çünki bu single damar olduğu zaman ya mütləq super şarj etmən lazım ya da ki
Indosiyanın angiografisi olan mərkəzlərdə flep bölgəsinin qidalanmasına baxaraq əməliyyat sırasında o bölgənin rezeksiyasını net olaraq etməliyik. Həmin əməliyyatın əməliyyat öncəsi və sonrası görüntüsü, sonra nak bölgəsinin tatusu və rekonstruksiyası, nihai sonuç. İkinci, superficial inferior epigastrik flebidir. Yəni, bunun bir dərindən götürdüyümüzdə bir diyep, bir də superficial olanı var. Şimdi, önemli özelliği odur ki, fleb çapını burada böyük götürə bilirsiniz. 15-20 santıma qədər götürə bilirsiniz. Dezavantajı odur ki, bu flebin perforatoru dərin inferior epigastrik arter kimi deyil. Yəni, diametri 1.5 milimin, hətta 1 milimin altında olduğu üçün super mikrocərrahi gərəkdirə biləcək bir flebdir. Çox zaman arteri olmur. Bəzən arteri olmayanda vaz keçirsən, onun üçün öncədən planlamaq lazım. Süd vəzi rekonstruksiyasında 5-ci sırada olan flebdir. Daha çox alt ekstremite rekonstruksiyalarında istifadə olunur. Qısaca olaraq femoral arterdən çıxır, bilirsiniz. Sirkumfleks inferior epigastrik arterin direkt olaraq verdiği bir daldır və o dal inguinal ligamanın üstünə çıxdığında superficial inferior yüzeyel arter perforator olaraq davam eləyir və yenə də göbək ətrafında o bölgəyə gəlir. Dediyim kimi, ən böyük avantajı kifayət qədər toxuma sağlayır sizə və ikinci də ki, uğraşmırsınız. Yəni, rektusun ön şitini, arxa şitini aç, kasiçi diseksiya eləməyə ehtiyac olmur. Direkt fasya bölgəsində olduğu üçün qaldırıb o bölgənin rekonstruksiyasında rahatlıqla istifadə edə bilirik. Üçüncü bir fleb torakodorsal arter perforator flebidir. Bu flebin %10-15 perforatoru olmayabilir. %85 civarında perforatoru saptanan bir flebdir. Niye bu fleb istifadə edirik? Çünki lassimus dorsini götürdüyümüzdə xəstənin qolunun internal rotasiyasını, adduksiyonunu və bir takım dayanaq hərəkətlərini, misal üçün bu xəstə irəlidə bir qoltuq dayanağı istifadə edəcəksə, ondan məhrum qalır. Onun üçün kas qoruyucu olması üçün istifadə edirik. Bəzən kifayət qədər balki, yəni bolluq lazım deyilsə, o zaman istifadə edədiyimiz bir flebdir. Bilirsiniz, torakodorsal arter ayrıldıktan sonra iki dənə dala ayrılır. Birincisi anterior. Anterior dal daha çox serratus anterior dalı olarak bilinir. Posterior ise lassimus dorsinin içerisinden yenerek posterior aksillar krizin yaklaşık 6-8 santim aşağısında kas içindən davam ederek direkt cilt üzerine çıkmış olur. Çok pardon. Burada oynatmaq istəyirəm. Video oynamır ama. Normalde arka, pardon, birdən buradan bırak görək bəlkə. Hərəkət edə bu şeyləri. Zəhmət olmasa şey yapın. Bu kompüterləri atmam için çok yada oldu. Çok teşekkürler. Şimdi burada buradan düşünüyorum. Posterior aksiller cizgiden girerek bakırsınız, torakodorsal arter geldi. Bu muskuloputan perforator her zaman muskuloputandır, diseksiyası zordur. Bilirsiniz ki enem branş dalından direkt lassimus dorsini qidalandırır ve içeriden de perforator biraz dəri hissəsine çıkarak böyük bir sahəni qidalandıra bilir. Bunun için ilk önce serratus anteriorundan lassimus dorsinin olduğu bölgeden diseksiyanı superiordan aşağıya doğru devam edirsiniz. Ve aksiller krizden aşağıya doğru bir xət çəkərək lassimus dorsi flebi qaldıranlar bunu çok net şəkildə bilir. Ondan sonra diseksiyayı posteriora doğru devam edirik. Yani anterior bölgənin bizim için çok bir əhəmiyyəti yoxdur. Eğer serratusu içine qatmaq istəyirsinizsə, serratus fasiyasını da onun içərisinə qataraq, bəzi xəstələrdə misal üçün rectus abdominis fasiyası ilə özellikle submuskülər rekonstruksiyon eləyən xəstələrdə pektoral majorun birbirine bağlayıb bir poçeti ayırmaq üçün, yəni prepektoraldan fərqli olaraq o bölgede serratusun
davamını ne edirik? Sağlamış oluruq. Götürüb o bölgəyə sağlamış oluruq və torakodorzal perforatoru üzərindən də o bölgənin rekonstruksiyasını etmiş oluruq. Burada görürsünüz həmən bu hissədən içəriyə girdi. İçəriyə doğru davam edirik. Bəzən siniri də qata bilirik. Yəni, əgər şey olaraq sensasyon olmasını istəyirsinizsə, duyğulu bir flap hazırlamasını istəyirsinizsə, siniri də oraya qata bilirik. Amma siniri qatdığımızda diqqət etməmiz gerəkən bir şey var. Torakodorzal siniri mümkün qədər qorumaq lazımdır. Yoxsa torakodorzal siniri qorumadığınız takdirdə əzələ denervi olur və atrofiya gedir. Beləliklə də torakodorzal arter perforator flebi yapmanızın laktismüstozidən bir fərqi nə olur? Qalmır. Və burada net olaraq sxemasını biz burada görürük. İndi bir xəstə üzərindən yenə baxın, biz torakodorzal arter perforator flebi yapdığımız bir xəstədir. Bu xəstənin həmən flebini əməliyyat sonrasında görürük. İki tərəfli rekonstruksiyon, bu Ceyhun doktorla birlikdə planladığımız vakalardan biri bilateral süd vəzi tümörü idi. Tabii ki, sağ tərəfdə tümör dəriyə və eyni zamanda cilə tutulumu olduğu üçün rekonstruksiyada orayı bərpa etmək üçün bizim əlavə toxumaya ehtiyacımız oldu. Amma xəstə təbii ki, əzələsinin istifadə edilməməsini istədi və eyni zamanda astenik bir xəstə, çox incə göğsü olduğu üçün və daha balki olmayan, daha çox anatomik ünitəyə uyğun bir rekonstruksiya istədi. Sol tərəfə inframammarian yaxlaşımla mastektomi oldu, profilaktik mastektomi. Amma yanlış xatırlamıramsa ailə ölçüsü pozitiv idi və eyni zamanda genetik testi də pozitiv idi. Sağ tərəfə isə torakodorzal arter flebi ilə rekonstruksiyonumuzun ikinci ayında görüntüsü. Başqa bir xəstə süd vəzi əməliyyatı olub. Sol tərəfdə implantla rekonstruksiya olub və implantla rekonstruksiya sonrası nipple areolar nekroz gəlişir və görürsünüz, dəlikdən içəridə implant görünməkdədir. Eyni xəstəyə təkrar torakodorzal arter perforatorunu planlayaraq o fleblə birlikdə xəstənin rekonstruksiyasını gerçəkləşdirmiş olduq. Sağ tərəf yenə profilaktik mastektomilidir, inframammarion, sol tərəfdə isə torakodorzal arter perforatoru ilə rekonstruksiya edilir. Digər bir qrup özəlliklə gec bizə müraciət edən və radioterapiya alan qruplar. Radioterapiya alan qruplarda torakodorzal arterinə heç girişməmək lazım. Çünki radioterapiya başlı başına ciddi bir fibroz gəlişdirir və torakodorzalın perforator çapı da 1 millimin altında olduğu üçün diseksiya edəməzsiniz və diseksiya qalxsanız belə zaten MR çalışmalarında bu xəstələrin radyoterapiya bağlı olaraq perforatorunun çoxdan getdiyini görürsünüz. Burada muscle sparing Lassimus dorsi flebidir və Lassimus dorsi flebi ilə xəstənin rekonstruksiyasını başqa bir pasiyentdə görürük. İkinci bir fleb lateral interkostal arter perforator flebidir ki, bu flebdə özəlliklə posterior interkostal arterin süd vəzinə verdiyi, aşağı verdiyi davam üzərindən qaldırırıq. Burada sxemada görürük, göy oxla göstərilən bölgə kitlənin rezeksiya olduğu, sarı oxla flebin lateral irəlilətməsi və mövcud olan hissə. Burada isə dezepitelimizə edilmiş lateral interkostal arteriyel perforator flebini qaldıraraq inframammarian fold və inferior bölgədən süd vəzinin rekonstruksiyasını gerçəkləşdirmiş oluruq. İkinci bir fleb özəlliklə bilirsiniz ki, bizdə abdominoplasti cərrahisi sıx uygulanan bir ölkəyik və xəstələr çox vaxt abdominoplasti cərrahisi keçirir və bizim bunlarda diyet və yaxud da superficial inferior epigastrik arter perforator fleb eləmə şansımız olmur və xəstə silikonla rekonstruksiya istəmirsə və yaxud da radioterapiya alıbsa, otogen rekonstruksiya adaysa, burada kifayət qədər balki əldə eləmək üçün, böyük bir fleb eləmək üçün lumbel arter perforator flebi bizim üçün ən ideal seçənəkdir. Amma bu flebin bir dezavantajı var ki, bu flebin pedikülü çox qısa bir flebdir. Görürsünüz, erektor spini əzələsi ilə
quadratum lateralis əzələsinin arasından çıxan bir perforatördür. Və çox vaxtı bu əməliyyatı eləmək üçün mütləq donor bir alıcıya ehtiyac var ki, bu da abdominal cərrahiyyə keçirmiş xəstələrdə dərin inferior epigastrik arter və venin qreftini alırıq. Xəstə ikinci bir şeyi, xəstədə tabii ki pozisyon dəyişikliyi yapırsan, lateral dekubit pozisyonda yatırırsan. Ortadan bir insizyon çəkdiyimiz zaman, spinadan bir insizyon çəkdiyimiz zaman və crista iliaca posterior spine'ınla orta xəttdə bir xətt çəkdiyimiz zaman bu xəyalı xəttin yaxlaşıq orta xəttdən laterala doğru getdiyimizdə bu perforator 6-8 santim daha lateralində qalmış olur. Genelliklə 7-10 santim civarında flep hazırlanaraq qaldırıla bilir. Baxın, burada dezekterize edirik superioru və aşağı hissədən flebin əzələ içərisindəki diseksiyası və burada kaplerla inferior epigastrik arterin, venin alınaraq o bölgənin arada qrev şəklində kullanılması və bilateral süd vəzi rekonstruksiyası edilmiş başqa bir olğunun net olaraq bu da ikinci bir olğunun görməkdəyik. Digər bir fleb profundo arter perforator flebi, PAF fleb deyirik. Bu özelliklə iz istəməyən, implant istəməyən incə xanımlarda planlanan bir flebdir. Flebin perforatoru inferior gluteal krizin medialında daha çox uyluğun posteriorunda qalır. O bölgədə işarət edirik. Genelliklə ilk olaraq inferior gluteal krizdən yaxlaşaraq yuxarıdan aşağıya doğru diseksiyanı davam edərək gracilis əzələsinin arxa və eyni zamanda adductor magnus əzələsinin arxa hissəsindən girərək posteriora doğru davam edirik. Çox vaxtı septokutan bir perforatordur. Ən böyük avantajı isə pedikül çapının 8-15 santim böyüklüyündə olmasıdır. Amma bir dezavantajı isə kifayət qədər həcm verəmədiyi üçün özəlliklə böyük həcm süd vəzi istəməyən xəstələr üçün seçilən flebdir. Tabii burada başqa fleblər daha var. Superior gluteal arter perforator flebi, inferior gluteal arter perforator flebi, transverse upper gracilis flebi, deep circumflex iliac perforator fleb və tensor fascia lata flebi ki, bu fleblər də özəlliklə kilosu az, iz istəməyən və silikonla rekonstruksiya istəməyən xəstələrdə istifadə edirik. Digər bir yöntemlər lipodermal fleblərdir. Bilirsiniz ki, lipodermal fleblər özəlliklə prepektoral rekonstruksiya bugün günümüzdə çox sıxdır. Əskidən submuskular rekonstruksiya daha ön plandaydı. Amma bugünkü gündə baxdığımızda əgər 100 xəstə süd vəzi rekonstruksiyası olursa, bunun 80-90% silikonla rekonstruksiyonu seçir və otogen rekonstruksiyalar ikinci plandadır. Burada həm donor alan morbiditəsi, həm cərrahiyyənin zorluğu, həm mikrocərrahi təcrübəsi, həm mali səbəblərin xəstəyə verdiyi yüklər, bunlar da ayrı bir şeydir. Və prepektoral rekonstruksiya bugün ən sıx uygulanan rekonstruksiyadır. Submuskular rekonstruksiya niyə şeyini buraxır? Daha çox radyoterapiyadan biz qorxurduq. Tabii ki, submuskular rekonstruksiyalarda biz inferior bölgə boş olduğu üçün o bölgəyə daha çox sintetik malzəmələr, Galaflex, asellular dermal matrix kimi malzəmələr istifadə edirik. Amma tabii ki, bunu hər zaman istifadə eləmək mümkün olmur. Bunun üçün artıq günümüzdə lipodermal fleb dediğimiz inferior bazlı, yəni az öncə bahsettiğim 5-ci interkostal aralıqdan gələn saat 6 hizasındakı bir perforatorun bəslədiyi flebin eyni zamanda aşağı hissədə implantın alt hissəsini dolduraraq submuskular paketi bağladığını, siz bunu həm pediküllü, nipple qoruyucu şəkildə, həm də sadəcə skin spray mastektomi şəklində qaldıra bilirik. Və xəstənin erkən dönəm nəticələrini burada submuskular planda olan, eyni zamanda radyoterapiya almış xəstələrdə net olaraq görməkdəyik. İkinci bir seçenek prepektoral rekonstruksiyadır ki, tabii ki prepektoral rekonstruksiyada burada əzələrin işin içine qatmırsınız, bağlayıram abi. Diqqətli olmaq lazımdır və özəlliklə flebi qaldırdığımızda yenə də bir perforator flebdir.
və çox diqqətli bir şəkildə planlayaraq flebin də bərpasını etmiş oluq. Daha öncə sağ tərəfə radioterapiya almış və sol tərəfə də mastektomi planlanmış bir xəstənin əməliyyatdan əvvəl və əməliyyatdan sonraki prepektoral rekonstruksiyalarını, bu da gənc bir xəstə, 30'lu yaşlarda əməliyyatın birinci ilində bilateral hər iki tərəf mastektom olunmuş, inferior pediküllü interkostal perforator fleblə rekonstruksiyon yapılmış xəstə. Erkən diaqnoz və dərhal rekonstruksiyon ən iyi nəticə verən xəstələr qrupudur. İkinci bir şey daha söyləyib kapatıram. İmplantlar masum deyil, diqqətli olmaq lazımdır. İmplantlara bağlı problemlər var. Mən asistankən, özəlliklə Amerikada fellow olarkən 2013-cü ildə Elizabeth Health Finley'in Torontodan gəlib bizə sunduğu 200 vakalıq implant ilişkili lenfoma 2023-cü ildə 1236 olaraq bildirilmişdi. Hal-hazırda yeni raporlara görə 1711 vaka bildirilib ki, 17.000 rekonstruksiya edilmiş vakalar üzərindən. Tabii ki, özəlliklə də makrotekskür implantlar istifadə edənlər diqqət. İkinci bir şey, SCC riski bu xəstələrdə var. 16 vaka bildirilib, sanırım bu da artıb 28 oldu. Nadir olaraq məməsiya bir vaka olaraq bildirilib və mezenximal tümörlərdə %10'da. Bu makrotekskür implant istifadə edilib, SCC gəlişən göğüs duvarı rezeksiya olunmuş və sonra torakodorzal arter perforatoru ilə birlikdə rekonstruksiya edilmiş bir vakadır. Son sözüm, həkimlik çox dəyərli bir məsləkdir. Hər zaman bir-birinizi qoruyun, cərrahi olduqca komplikasyonlar olacaq və bir-birinizə sahib çıxaq, amma millətimizə, xalqımıza və qadınlarımıza dəstək edin. Diqqətlə görə sağ olun.